از تماشاچılar برنامه هم مسی انسانی خوشحالسیز من ایرج رضای آرش نسوت اخفر مندام جدیدن سوزن خدمت استی بدن برنامه ایر برنامه سری برنامه هم مسی انسانی سوز چون تهیه و تقدیم دیدی بچون نره 25 آبان 1997 و برنامه مزیق تصفیه میشه تحریم های آمریکا علیه جمهوری اسلامی مورد دانشاتیخ همان چیزی که اطلاعات وارده تحریم ها در اس ایران علیه نه یک مرحله ده انجام ورلپته و آمریکا در اس باشلیم بو تحریم لرین در اس باشند داده اول منجی تحریم 13 مرداد دا و ikinci تحریم 13 آبان در اس باشلانف و بو تحریم لر قرار داشت جمهوری اسلامی فشار داد گویا و مجبور الیه که آمریکا یا تمکین الیه آمریکا خواستلانه و بزرگ شیلره همان چیزی که اول منجی تحریم در فلزات نبینم خودرود تجارت خودرود بزرگ شیلره در از هدف قرار ورمیشتن آمریکا تحریم لرنده ikinci بخشده نفت صنعت نفت و معاملات بانکی و بزرگ شیلرده که در از تحریم لرن içinde ذکر olubdu Bu təhrimlərin çox dərəs təsiri vardı. Həm dövlətin üstündə, həm mərdumun zindəqanlığının üstündə təsiri, müsbəti və müstəqimi vardı bağışlayın. Bu moriddə Cəlil-Cəlil ilə danışıq oturuq. Bu Cəlil-Cəlil üzvü komitəyə Azərbaycan üzvü komitəsi kargəri İrandı. Cəlil-Cəlil, bərnamə həmbəsi insaniyə çox xoş gəlibsiniz. Təşəkkür edirəm. Salam arz edirəm xidmətinizə və həmkarınızın xidmətinə və bu bərnaməni görüb eşidənlərə. Cəlil-Cəlil, sizin nəzərinizdə Amerika niyə bu təhrimləri dər əz İran əleyhinə icra eləyir və nəzəriniz nə münədəsindən təhrimlərin moridində? Bəllidir ki, bu təhrimlər Cümhuriyyə İslamının palçığa oturmuş iqtisadına və daha da çox bir zərbə vuracaqdır. Amerikanın hədəfi bu təhrimlərdən budur ki, Cümhuriyyə İslamını öz mezinin müzakirəsinin başına çəkir. Yəni, Cümhuriyyə İslamını biraz ram eləyə, ələyəğın bu məntəqədən biraz kəsə. Amerikanın hədəfi bu dəyir ki, Cümhuriyyə İslamı sərnidən oraya, Amerikanın hədəfi əslən bu dəyir ki, İranda xalqın mübarizələsindən, xalqın etirazatından himayət eləyə, ya onu qüdrətləndirə. Bəlkə fəqat hədəfi budur ki, Cümhuriyyə İslamını biraz fişərə qala, fişərə sala və Cümhuriyyə İslamını müzakirəyə çəkir. Öz şəraitin Cümhuriyyə İslamı məcbur eləyə ki, Amerikanın şəraitin qəbul eləyə. Amerikanın hədəfi bu iqtisad təhrimlərdən budur. Bugün təhrimlərin nə təsiri əzlaz iqtisadi, siyasi və ictimai üç nöqtədən baxmalıdır əz. Nə təsiri vardı İran caməsində? Siyasi ləhazdan baxsaq, iki səhvdə mətlə olan məsələ. Biri budur ki, Cümhuriyyə İslamı daha da çox müzakirə ola bilər dünyada və ayrı dövlətlərin arasında və daxilədə siyasi baxışa baxsaq, İranda da cəmaatin dili Cümhuriyyə İslamına əleyhinə daha da çox uzanar və xalq özlərini mühüb görürlər ki, Cümhuriyyə İslamını zəif görürlər və onu daha da çox hərəkət edirlər ki, sərnəqin edirlər. İqtisadi ləhazdan ki, Cümhuriyyə İslamının vəziyyəti və vaqan palçığı oturmuş bu iqtisadi biraz daha da dərbədağın olar. Və bir də fərhəngi ləhazdan da dediniz ya siyasi və iqtisadi ləhazdan, fərhəngi ləhazdan da mərdim belə xərək ciddətər olar, ciddətər olar öz mübarizələrində və səyirlər ki, Cümhuriyyə İslamını daha da çox daliyə vuralar və sərnəqin eləyərlər. Muntaha budur ki, indi ki, bu iqtisadda gəlibdə, mühasibə iqtisadı gəlibdə ya təhrimayə iqtisadı gəlibdə, biz hətta roşandı. Amerika eləmirib ki, dava dərman filan şamılı bu təhrimlər olmur. Bəli, bavucudu bu, biləxərə bu təhrimlərin fişarı mərdimin üstündə çoxalacaqdır, vəziyyət iqtisadını mərdimin biraz da xarablaşdıracaqdır. Bəli, bavucudu bu, mərdim İranın xalqı öz mübarizələrinə, Cümhuriyyə İslamı əleyhinə şiddət verəcəklər. Yəni, azaltmayacaqlar. Cümhur İslamın müsəbbibi vəziyyətdir. Neçə ildir, 40 ildir ki, mədum bu vəziyyəti salabdır ki, odur ki, bu təhrimlərin qabağında xalq ədvaliyyə çəkilməyəcəklər və Cümhur İslamın əleyhinə mübarizələrindən əl çəkməyəcəklər və qısa gəlməyəcəklər.
الان اشاره لیستش که 40 خلد بوش وضعیت وضعیت جمهوری اسلامی در از ایرانن وضعیت اقتصادی سد مردم و تحریم نرین نقشی یخت بو وضعیت ده جمهوری اسلامی مطرح لیه که تحریم نر باعث olup ده باحالق سخالسن تحریم نر باعث olup که قاچاق دوا ساتلسن تحریم نر باعث olup که işler beyinden geçsin karxanalar tatil olsun yani her şey istiyor salsın Amerikan boyuna ve tahrimlerin boyuna el an bu muhget zamanda. Sizin nazarınızda bu mərdum İran bu şəraitdə nə gərələr, nə cür bərxud edirlər, nə cür mübarizə edirlər? Cumhuriyyət İslamı özü dediniz ki, 40 ildir ki, bu sözləri deyir. Mənim yadıma gəldi ki, salı 58 idi, 58-in əvvəllərində idi ki, mən Təbrizdə idim, Cumhuriyyət İslamı təzə başlamışdı ki, iş üstə gəlmişdi, deyirdi ki, emperyalist bizim düşmənimizdir, emperyalistlara belə edəcək, elə edəcək. Yadıma gəlir, biz Təbrizdə təzahürat qoyurduq Əleyhi Cümhur İslamı və təzə bu hükumat, iş üstə gələn hükumatın əleyhə təzahürat qoyurduq. Mən orada çıxdım danışmaq var, dedim ki, cəmaat emperyalist deyirlər, bu dağların dalısında dəyəli, emperyalist bir şeytan dəyəli. Bizim zindəqanlığımızı bu vəziyyətdə salan Cümhur İslamıdır, bizim zindəqanlığımızı bu vəziyyətdə salan sərmayədardır və nizam-ı təbəqatıdır. Mutat Cümhur İslam bərək bu vəziyyətdən xalqın nəzəri münhərif edir, ayrı yerlərə başladı ki, emperyalistlərlə Amerikadır bizim vəziyyətə salan, və başladı şuar verməyə və mərdum müddət bunlara məşğul elədilər. Vəli mərdumu İran bilirlər ki, 40 ildir ki, Cümhur İslamı sözləri deyir, məsələ Amerika dəyəli və şuar veriblər ki, Amerika bahanədir, bizim düşmənimiz burada İrandadır. Bunları xalq bilirlər, Cümhur İslamının Cumhur İslamının zıtlarına bu sözlerini anlamayacaklar ve öz mübarizelerine məlumdur ki Cumhur İslamının əleyhinə göstəriş verəcəklər. Bəli, dərəsçəli cəlili. Ələn vaqiyyətə baxsaq, biləxərə təhrimlər bir miqdar məvad İranda azalıbdır və karxanalar tətildə çəkibdir təhrimlərin sayəsində biləxərə ticarəti xarici İran fələc olubdur. Bunların təsiri, müstəqimi yoxdur zindəqanlı mərdumi İranın zindəqanlığı müstəqimində. Təsiri müstəqimi yoxdur mərdumi İranın zindəqanlığında. Əlbəttə ki, təsiri ola biləcəkdir. Muntaq məsələ budur ki, aya bu təhrimlər xalqın zindəqanlığının bu vəziyyəti salıblar, ya Cumhuriyyə İslamının vücudu. Məsələ əsli budur ki, təhrimlərin təsiri olacaq, tətmən təsiri, xarab təsiri və mənfi təsirat olacaq xalqın zindəqanlığı üstündə. Muntaq bərəyən ki, bu vəziyyətdən qurtulaq, bu vəziyyətdən xarab vəziyyətdən qurtulaq, gərək Cumhuriyyə İslamını sərdə qurulaq. Cumhuriyyə İslamı müsəbbib bu vəziyyətdir və amil əsli bu vəziyyət Cumhuriyyə İslamıdır və Cumhuriyyə İslamının təbliqatını gərək anlamayaq və öz mübarizəmizi gərək Cumhuriyyə İslamının əleyhinə göstəriş verək. Yəni, Cumhuriyyə İslamını sərdə qurulaq, eləmək ilə eləyirlər bu vəziyyətə xatimə verək, hətta təhrimləri də əzad eləyə qurtaraq. Yəni, əgər Cumhuriyyə İslamı sərdə qurulaq, və bir hükumət gələşikdə ki, məsələsi Cumhuriyyə İslamı kimi terörizmi məntiqəni təqbət eləmək olmayıq, İslamı məntiqəyə sadir eləmək olmayıq məsələsi, bəlkə məsələsi budur ki, dostana və yaxcı rəvabət həmsayələri ilə, qonşuları ilə, obus dövlətləri ilə, Urupaya dövlətləri ilə, Amerika ilə qura, o zaman Amerika kimi dövlətlərdə, Urupaya kişilərdə, qərbi dövlətlərdə, İranlə rəhinə, öcü bir dövlətlə təhrimayı iqtisadə Odur ki, bu vəziyyətdən qurtulmağın yolu budur ki, Cumhuriyyət İslamını səmini qurulayaq. O cür ki, mən eşidirəm, cəlil-cəlil mənzurum budur ki, o zaman ki, təhrimlər yoxudur ya fərcan bərqəzar olmuşdu, ki, nəzimdə qanunluq həman şəraiti ki, əlan var idi, karicərlər hüquqlarını almırdılar, zorə ronaq dəyərdir, iş az idi və fəqr, fəlakət, bədbəxti çox idi, bu cür ki, mən mütəvəzi olan söhbətlərlə. Xub, əyən bu şəraitlə baxsaq, bu söhbətlərlə sözlərlə, Aya Hizb-i Komissi Karicəri İran küsüz üzvüsüz bir dənə Şaxı Azərbaycan biləxərə üzvü qisməti Hizb-i Komissi Karicəri İrandı təhrimlərdən istiqbal eləyir ya təhrimləri məhkum eləyir? Əbətə biz təhrimlərdən istiqbal eləmirik. Biz fərz elə, biz iş üstə gəlsək İranda sosialist bir hükumət qoysaq, bizim yolumuz, şivəmiz, əgər həmsayələrimizlə, ayrı dövlətlərlə ixtilafımız olsa, o ixtilafları heç vaxt bu cür mühasirə iqtisadi ilə, cəng tərəqi ilə, həmd eləmək ilə həll eləməyəcək. Bəlkə müzakirə ilə və diplomasi şivələri ilə və siyasətlə eləyəcək o ixtilaflarımızı, ixtilaflarımızı bəhs edəyək. Odur ki,
biz heç vaxt cəng tərəqi ilə dövlətlərin bir-birlərinin rəvabitlərini tənzimləməyə ya mühasirə iqtisadi ilə, təhrimayə iqtisadi ilə rəvabitlərin bir-birlərinin tənzimləməkdən himayət eləmirik. Müsəlləmdik biz məhkum edək bu şivələri. Vəli məsələ budur ki, biz bu vəziyyətdə istəmirik ki, xəq mübarizəsini Cümhuriyyə İslamının əleyhinə azalda və deyək ki, ey Cümhuriyyə İslamı yazıq təhrimə mühasirə iqtisadədədir və təhrim olubdur, təhrimayə iqtisadədədir, gəlin mübarizəmizi Cümhuriyyə İslamının əleyhinə azaldaq. Məsələ bu deyil. Məsələ budur ki, bu vəziyyətdə də gələk mərdum öz mübarizələrini Cümhuriyyə İslamının əleyhinə göstəriş verirlər və Cümhuriyyə İslamını vaqən görürlər ki, amili bu vəziyyətdir və amili bu mühasirə iqtisadidir və bunların xarab vəziyyətinin xarab tər olmağının zadı müsəbbibi Cümhuriyyə İslamıdır və gələk İsrailiyə ki, Cümhuriyyə İslamı gedər və bu vəziyyət əvəz olar. O da ki, biz bu vəziyyətdən, yəni mühasirə iqtisaddan ya təhrimay iqtisaddan difa eləmirik, xoşumuz gəlir bu vəziyyətdən. Bunda məsələ budur ki, Cümhuriyyə İslamı bu vəziyyət müsəbbibidir və Cümhuriyyə İslamı gəh məhkum olar. Əgər Cümhuriyyə İslamı istəmir öz siyasətlərini əl çəkir məntəqədə hey ona buna təşərrüfə və deyək ki, mən istəyirəm İslamı sadir edəyim o yan bu yana, xub, özü gəlsin, deyilsin, bunun zadını versin, öhdəsini alsın, xərcimə xaricin öz işlərinin zadını. Xalqın başına yıxmasın zadını xərcimə xaricin, xalqın cibindən çıxartmasın. Və özün boynuyun maddalarının, boynuyun ayətullahlarının bahilərindən götürsün onları zədi xəşləsin, öz istirir deyə istəmirəm bizim bu müzakirəyə gələ və də subsid versin xalqa. Qoymasın ki, qiymətlər yuxarı gedir, qiymətlərin çoxaltmasın. Desin ki, xeyli, mən Amerikanı istəyirəm, cəng edəyəm, eləsin. Bunda xalqın cibindən eləməsin o işi o zadı. Öz cibindən qoysun. Öz boynuyolu mamaların cibindən, bahilərindən götürsün, xəşləsin. Odur ki, gələk xalq icazə verməyələ ki, bir qram bunların cibindən kəsilər, bunların hüquqlarını azalar, bunların vəsaili qiyməti yuxarı gedər və əzunasının qiyməti yuxarı gedər, dəstimizlərə aşağı gedər. Bu vəziyyət budur ki, o da ki, deyəm ki, xalq gərək bu vəziyyətin, bu səbəbin Cümhuriyyə İslamının gözündən görələr və onu məhkum edələr. Fəraz Azad, bu təhrimlərin müsbət ya mənfi təsiri vardır Cümhuriyyə İslamı da. Bu cür ki, fikir edirəm mən, yəni görüşür, mənfi təsiri var. Bu lazımdan ki, əleyh Cümhuriyyə İslamıdır və Cümhuriyyə İslamını təzif eləyir, qüdrət lazımdan, məntəqə lazımdan fişara qoyur. Və aya fikir edirsiniz, bu mərdumin nəfinədir, gərək biz istiqbal eləyək bu təhrimləyin, ya təhrim mərdumin əleyhinədir. Kullan bu cür sualı soruşum. Aya bu cümüş etirazı ki, mərdum İran vardır, ələn xiyavandadırlar, etirazdadırlar, kamyondarlar, kərxanalar, həftəbbə ayrı yer. Etirazdadırlar, aya bu təhrim cümüşün nəfinədir, etiraz cümüş sərnüquni, Cümhuriyyə İslamın nəfinədir, ya əleyhinədir bu təhrim? Əvvələn, deyim ki, mənim adım İştibahi Fəraz Azaddədir, mən Fəraz Azaddəliyəm, Cəlidiyəm. Bağışlayın. Xaşdəm. Məsələ budur ki, 40 ildir bir İslamı hökumət iş üstədir. Xalq bunları görübdür. Məsələ bu da ki, xalqın vəziyyəti, zindəqanlığı yaxşı tər olacaqdır, ya xarab tər olacaqdır. Müsəlləmən ki, mənfi təsirat olacaqdır xalqın zindəqanlığının üstündə bu təhrimlər. Bunda məsələ bu ki, xalq hətmən 40 ildir təcrübələri vardır. Görübdür ki, bu hökumət nə iş görür və nə mənə şüarlar verir. Odur ki, heç vaxt öz mübarizələrindən Cümhuriyyə İslamının əleyhinə qısa gəlməyəcəklər. Yəni, əqab məşinini qılamayacaqlar. Və bu vəziyyətdən yenə bunu Cümhuriyyə İslamının gözündən görəcəklər. Hətmə bu vəziyyətdə öz mübarizələrini göstəriş verəcəklər və Cümhuriyyə İslamının zəif olmağından hətmən istifadə edəcəklər və çoxları qabağa gedəcəklər. İndi görüşür ki, İranda, o yan bu yanda qalxanlarda, məsələn, Həftəbədə qarşıdan etsələrdən təzahüratların şəhərlisində çəkiblər. Heç vaxt demədilər ki, çünki Cümhuriyyə İslamı, eyvah Cümhuriyyə İslamı mühasirələrdir, gəlin biraz saziş edək, Cümhuriyyə İslamı ürəyimiz yansın. Əslən, məsələ bu cüdəri, xalq öz mübarizələrini qurslarış verəcəklər və düşmənlərin qəşəhtaniyə bilə bilirlər ki, düşmənləri kimdir? Düşmənləri bir İslamı hökumət və sərmayədari hökumətdir ki, İranda 40 ildir xalqın zindəqanlığını cəhənnəmə döndəribdir. O da ki, yolları qurtuluş yolları budur ki, bu Cümhuriyyə İslamının
nəhs vücudundan zatları özləri qurtararlar. Bən. Cəlil Cəlil, bərnaməmizin vaxtı əlan qutarım təəssüfənə. Təşəkkür edirik ki, siz bərnaməmizdə şirkət eləmişdiniz. Mən də sizdən təşəkkür edirəm. Çox məmnun. Əziz tamaşaçılar, bərnamə Həmbəsi İnsanı tamaşa edirdiniz. Bərnaməmiz hər gün İran saati ilə 5:30-da pəxş olur. Bu bərnaməyə hətmən xahiş edirik, siz tamaşa eləyin və bizlə ilə irtibatda olunuz. Gələn bərnaməyə, əziz tamaşaçılar, sizlərə şadlıq.